Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya'da müharibənin daxili eskalasiyası kaçılmazdır. Fərqli hədəflərə fərqli hücumlar həyata keçiriləcək. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna Prezidenti aparatının rəhbərinin müşaviri Mikhailo Podolyak bildirib. Podolyak Ukraynanın Rusiyaya zərbə endirmədiyinə, lakin Rusiya Federasiyası daxilində müharibənin qızışmasının qaçılmaz olacağını diqqət çəkib. O bildirib ki, Moskva və Sankt-Peterburg kimi şəhərlər vurulacaq. Rusiyanın daxili bazarında müharibənin məntiqi və eskalasiyası qaçılmaz olacaq. O cümlədən Rusiya Federasiyasının Moskva, Sankt-Peterburg, Yekaterinburg və s. problemi kimi ərköyün tənbəl şəhərlər də var. Podolyak deyib. Onun sözlərinə görə Rusiya rəhbərliyi qalib gələ bilməyəcəkləri müharibəyə başlayıb. İndi rusları inandırmaq istəyir ki, Rusiya Federasiyası uduzur. Çünki bütün dünya ona qarşı mübarizə aparır. Bundan əlavə Kreml Ukraynanın güzəştə getməyəcəyini anlayır. Rusiya qoşunlarının çıxarılması oturub nə isə danışmağa başlamağın yeganə yoludur. Ukrayna rəhbərliyinin müşaviri bildirib.